Ve götürdüler, apardılar Sabirabad rayon polis şöbəsinə. Orada 200 manat cərimə yazdılar. 200 manatdan sonra da şey 100 manat məndən pul aldılar ki, səni 10 sutkaya basmırıq. Saatlı rayonunda təsərrüfatla məşğul olan sahibkar Vüqar İbrahimov kanalımıza müraciət edərək bildirir ki, onu Saatlı rayonunun ərazisində Sabirabad rayon yol polis əməkdaşları saxlayaraq Sabirabad rayon polis idarəsinə aparıb, orada da inzibati qaydada cərimə ediblər. Şikayətçi qeyd edir ki, onun əkin sahəsindən gələn gəlirdən başqa heç bir yerdən qazancı yoxdur. O, kanalımız vasitəsilə ölkə başçısına müraciət edir. Saatlı ərazisində Sabirabad qayısı. Bax, salam eləyirəm bir daha. Bax, bura mənim əkin sahəm, qardaş. Mənə də tutublar. Deyək, göstərirəm sizə. Mənə də tutublar, budaxa. Həmən, bu trassa. Budaxa. Buradakı qəsəbə, Saatlı rayonu, təzə çəkilən qəsəbədir. Baxın, xahiş edirəm. Burada da məni tutublar. Burada. Burada da məni tutublar. Yol qırağıdır, Saatlı ərazisidir. Sabirabadın ərazisi, orada ortada çala var. Çaladan o izadır. Yəni, plakatdan daladır. Plakat yazılıb orada, Yeni Novruzlu kəndi. Yəni, bu ərazi Saatlıya baxır. Burada mənim yurdumdur. Hə, yəni, mənim evlə yurd, yəni fərqi yoxdur. Burada da ki, mənim qəsəbədə evim, bax, o daha. Yəni, mən demək olar ki, bostanımdakı, bax, bu daha. Görsədirəm. Yəni, mən maşımı saxlamışdım, bostanımı camaat yığıb. Ayın 7-si 5 radələrində. Ayın 7-si 5 radələrində mən buradan çıxartdılar, götürdülər, apardılar. Nə əsasından Sabirabad qayları, yəni nə əsasından mən beləncə hərəkət elədilər. Mən xahiş edirəm cənab prezidentimizdən bu işdə bir tədbir görsünlər. Nə imkan vermirlər əkin məhkəmə, nə pul allam, nə maaş allam, nə pensiya allam, nə sosial yardım. Bu da ki, mən sizə göstərdiyim, indi göstərəcəm. Yəni, mən bu bostana dair də arayışım var, onlara da baxmadılar. Baxın. Bu da mən arayışım, yəni bu arayışa da baxmırlar. Ki sən SMS atmalısan, nə atmalısan. Və götürdülər, apardılar Sabirabad rayon polis şöbəsinə. Orada 200 manat cərimə yazdılar. 200 manatdan sonra da şey 100 manat məndən pul aldılar ki, səni 10 sutkaya basmırıq. Deməli mən onları çəkiliş aparanda da mən qolumu bırdılar, bastılar maşına ki, səni kim cəza verib çəkiliş aparsan. Dedim, bu mənim xüsusi telefonumdur, bəlkə mən öldürməyə aparsınız, bəlkə mən döyməyə aparsınız. Bir məlumat verin, görüm siz mənə hara aparırsınız, niyə görə, nə əsasına. Mən öz əkinim sahəmdən çıxardıb mənə trassa götürüb aparırlar Sabirabad şöbəsinə. Özüm Saatlı vətəndaşıyam, Saatlı torpağıdır, bax gördüyünüz kimi hal-hazır, yəni Saatlı torpağında yaşayırıq. Buradakı Saatlı rayonu qəsəbəsidir, təzə o Subasan kətləri yəni tikilən təzə evlərdir. Yəni burdan mənə çıxardıb trasa mənə tutub aparıblar. Halbuki bu tras düz o başa kimi, çalanın düz ortasından da o yüzə kimi köhnə kür yeridir. Sabirabada üzə baxır, Saatlı bəruz. Yəni burada da plakatımız var. Plakatda da bildirilir ki, Saatlı rayonunun torpağıdır bu. Sabirabadın qayısı mənim başım çıxmır. Burada nə işi var ki? Plusda ki, mən bostanımı əkirəm. Mənlə kimin nə işi var ki? Arayışım ola ola. Xahiş edirəm cənab prezidentimizdən bu işdə bir tədbir görsün. Buyurun. Çox sağ olun. Minnətdaram.